Koronavirusa yolxan hər bir kəs qanda hemoqlobin səviyyəsini yoxlamalıdır. Riyanov isti xəbər verir ki, italyan alimlərinin iddiasına görə, xəstəliyi ağır keçirən pasiyentlərdə onun səviyyəsi aşağı düşür. Mütəxəssislərin fikrincə, hemoqlobin səviyyəsinin aşağı olması həkimləri ciddi narahat etməlidir. Məsələ ondadır ki, Pinomaniyadan əziyyət çəkən bəzi insanlara süni tənəffüs aparatları kömək etməyə bilər.